Deməli, üçüncü qonağımızı alqışlamağa dəyər. Deyim, niyə? Çünki Azərbaycan rapini, ümumiyyətlə Azərbaycanı Gürcüstanda təmsil edir həmin şəxs. Rapirdir və Gürcüstanda çox sevilir. Alqışlayın, mən də varam layihəsinin qalibi, Naso gəlir. Sağ ol, sən nə xəlçə qardaşım, nə var, nə yox? Deyirəm, NATO 300-dür, bəlkə belə. Aa, olar, problem yoxdur. Xoş gəlmiş, sən neyinsən? Çox sağ ol. Rapersən, yox, gaminglə bilinir ki, rapersən. Nəyin var, onu geyinib gəlmişsən. Hə, qədəşim, 100%, 100%. Bura arı şovdur. Bəli, bəli. Oyda, ben uzunsam. Həkə belli, deməli, NATO çox gəncisdir. Neçə yaşın var NATO? 42. 42 yaşı var, gəncisdir, cavan oğlandı. Onu deyim ki, gözəl mahnıları var, gözəl rapləri var, gözəl... Gürcüstanda çox populyardır və adlı-adlı, NATO-dur. Perspektiv var, inkişaf var və mən çox şadam ki, bugün NATO buradadır. NATO, bir dəqiqə, stop ver. Mən səni təriflədim, indi sən də biraz bizim veriliş haqqında. Mən də bunların veriliş haqqında. Motordan gözəl. Motor! Motor getdik və Arı Şovu gəldiyimə görə çox xoşbəxtəm, çünki Arı Şovu həqiqətənlər reklamı süperdir. Hadi nə qədər, hala. Mən təriflə dedim, sən əməli başı yaltaqlandı, qeybiniz. Süper! Sənə bir mahnı ala bilərik. Mən bir dənə söz demək istəyirəm ilk öncə, əgər burada ifa edirəmsə, istəyirəm ki, hər kəs əlini sadəcə qaldırsın, soldan sağa. Burada heç nə yoxdur, sadəcə olaraq Azərbaycanda rapi inkişafına görə mən istəyirəm ki, bizim Azərbaycan rapin inkişafını eləmək istəyirsə, bab, əlinizi belə-belə eləyir, inkişaf eləyəcək. Durunəzi bir faktı, mən kameramanlardan istəyirəm ki, masofiyo çəkək. Denato gəlir, Denato! Denato gəlir. Hamı bir yerdə. Denato, Denato, Denato. 292, şəhərdə fırlanan maşınımı tanı ki, Z-Class, Mercedes, yeri var, qaza bas, bax onlar hobbi, rapimizə qulaqa. Mənə saxla, oturub qulaqa sözüm özə durmadan maraqla haqla Danışmaq bilirsə gəlir xoşuma, sən bir rəbisə gürüldü ya boşu boşuna Hər zaman yaxşıya var yer, bunu bilirsən Çıxışında de qarşındakında nəyi görürsən